tammalı. Ayın 8-indən etibarən Bakı, Abşeron və Şəngəid ərazisində e, rejim sərt karantin rejimi götürülür. Rayonlara getmək gəlmək mümkündür, amma avtobuslar işləməyəcək. Yəni şəxsi avtomobilimizlə yaxud da taksi ilə rahat şəkildə gedib gələ biləcəyik. Məsələn biri bundan ibarətdir, bu çox sevindiricidir. Avtobusların işləməsi məsələsi hələ ki gündəmdə deyil. Yəni qərar qəbul olunmadı. Hələ ki saxlayırlar bunu. Yoluxma alınının çox olacağı ilə bağlı avtobusda uzun yolu çox adam bir yerdə gəlir deyə sabah brifinqdə bunu aydınlıq gətirəcəklər. Bir də ayın 8-indən etibarən artıq necə deyirlər kafe-restoranlar da gecə saat 12-ə kimi işləyəcək. Vaxt bundan ibarətdir. Ona görə ə, bir